məsələdə risklərin ötürülməsidir. Yəni, əgər biz inkişaf edən dünyada yaşayırıqsa və günü-gündən risklər artır. Ümumiyyətlə, sığorta tarixindən danışmaq istərdim. Sığorta ümumiyyətlə necə yaranır? Sığortanın yaranması getir eramızdan əvvəl 3000 il öncəyə bu Babillərin ortaq yığımı, daha sonra məsəl üçün təbii fəlakətlər zamanı bütün bu əhali birlikdə məsələn ərzaq fondları yaradırlar və s. və s. Eyni sığortanın özü də bir fond formasında artıq formalaşır. Yəni, müasir sığorta isə daha çox pul fondu formasında formalaşır. Məsələn, indiki sığorta şirkətləri müəyyən maddi vəsait qarşılığında həmin riskləri öz üzərlərinə götürürlər. Və nəticə itibarilə də hər hansı bir hadisə baş verəndə və ya həmin sığortalanmış şəxs həmin risklə üz-üzə qalır və hər hansı bir ziyan görəndə avtomatik həmin sığorta şirkəti ona həmin yaranmış fondun içərisindən müəyyən vəsait alır və onun bütün zərərlərinin qarşısını alır. Könüllü sığorta növləri əlbəttə ki, bugünkü gün 30 növə yaxındır. Yəni, Azərbaycanda hər bir sığorta şirkətinə görə dəyişir. Əsasən konkret 26 sığorta növüdür. Bunların ən başında gələnlər nəqliyyat vasitələrinin tam sığortasıdır, tibbi sığortadır, daşınmaz əmlakın könüllü sığortasıdır, bəzən həyat sığortasıdır və s. Yəni, həyatın yaşam sığortasına həvəs çox. Qaldı ki, icbari sığorta növləri. İcbari sığorta növlərində avtonəqliyyat sahiblərinin mülki məsuliyyətinin icbari sığortasıdır, daşınmaz əmlakın icbari sığortası qismən, daha sonra hüquqi şəxslərin daşınmaz əmlakının sığortasıdır. Bununla bərabər hüquqi şəxslərin mülki məsuliyyət qismənlərdə yenə icbari sığortada, yəni istismar ilə bağlı icbari sığortadır. Daha sonra hüquqi şəxslər məsələn əsasən sərnişin daşımalarında istifadə olunan fərdi qəzanın icbari fərdi qəza sığortasıdır və buna bənzər bir neçə digər sığorta növləri var, hansı ki, icbari qaydada edilir və bunları hüquqi şəxslər məcburi qaydada edir. İcbari fiziki şəxslər isə demək olar ki, əksər, yəni 85% nisbətində demək olar ki, fiziki şəxslər bu sığorta növlərini əldə edir. Azərbaycanda ümumiyyətlə sığorta əldə etmək üçün gəlir səviyyəsi bir balaca yüksək olmalı. Çünki sığorta olan əmlakın qorunması üçün, yəni hər hansı bir riskin öhdəliklərini sığorta şirkətini ötürmə formasıdır. Yəni ötürmə prinsipi ilə işləyən şirkətlərdə və ya prosesdir, belə deyək. Qaldı ki, Azərbaycanda bir balaca gəlir səviyyəsi istənilən səviyyədə deyil ki, insanlar əlavə vəsait sırf sığortaya ayırsınlar. İkinci əsas məqam isə bu gəlirdən də daha çox maariflənmə məsələsidir. Yəni, Azərbaycanda bir çox insan ümumiyyətlə sığorta haqqında məlumatı yoxdur və nələri qarşılayır, bu haqda məlumatsızdır. Ona görə sığorta olan tələb də əlbəttə ki, aşağıdır. Yəni, Avropa ölkələrindəki kimi yüksək səviyyədə deyil. Ümumiyyətlə, belə bir şey deyim, sığortanın çox böyük xeyirləri var. Ümumiyyətlə, hətta belə deyərdim ki, sığorta ancaq xeyirdir. Yəni, nə mənada? Risk həmişə var. Risk varsa, deməli, nəyisə itirə bilərik. Nəyinsə itirməyimizin qarşısını almaq isə ancaq sığorta bizə vəd verə bilər. Qaldı ki, Azərbaycanda sığorta hansı formada tənzimlənir? Bir mənalı olaraq, əlbəttə ki, qanunvericiliyinə və əlbəttə ki, qarşılıqlı bağlanmış müqavilə ilə. Müqavilədə hansı şərtlər qeyd olunubsa, sığorta ona görə də ödənişi həyata keçirir, ona görə də zərərləri hesablayır, ona görə də müştərisini məmnun və ya qeyri-məmnun yola salır. Yəni, bütün hallarda sığorta şirkəti müqaviləyə uyğun olaraq hərəkət edir. Və əgər hər hansı bir müştəri narazıdırsa, yenə də həmin müştərinin məlumatsızlığından irəli gəlir. Yəni, çox vaxt bizdə, müştəri müqaviləyə qol çəkəndə oxumadan qol çəkir. Və hadisə baş verəndə də deyir ki, mən bilmirdim, mənə deməmişlər. Amma halbuki həmin müqavilə məhz elə bilib-bilmədiyini imzası ilə təsdiq edir. Və bu da onu sübut edir ki, artıq bu müqavilədə qeyd olunan şərtlərlə həm sığortaçı, həm də sığortalı razıdır. Və nəticə etibar çox narazılıqlar buna görə yaranır. Amma ümumi götürəndə Azərbaycanın sığorta şirkətləri digər inkişaf etmiş ölkələrdəki sığorta şirkətləri ilə də əksər hallarda müqavilədəki şərtlərə uyğun hərəkət edirlər. Yəni, orada heç bir problem yox. Sadəcə insanların məlumatsızlığı
və ya oxumadan imza atmaq.